Üç hecalı söz deyil. Terane. Terane hansı sesle başlayır? T. T sesli, say sesli, samit sesli. Samit. Terane sözünde neçə hərf var? Altı. Altının iki katı? 12. 12'den sonra gelen cüt edək? 14. 14 ile ikinci iki katının cəmi? 18. 18 neçənin iki katıdır? 9. 9 sözünün son hərfi? Z. Z, tərkibində z sesi olan söz deyil? Qırmızı. Qırmızı ad bildirir yoksa əlamət? Əlamət. Böyük sözün əks mənası? Kiçik. Qoca sözün yaxın mənası? Yaşlı. 15'den sonra gələn tək ədəd? 17. 17'dir. Neçə onluq, neçə təklik var? 1 onluq, 7 təklik. 2 onluq, 3 təklik olan ədəd hansıdır? 13. 2 onluq, 3 təklik olan ədəd. Aferin.